44 günlük vətən müharibəsində itkin düşmüş, daha bir hərbiçimizin şəhid olduğu müəyyənləşib. Söhbət 1990-cı il təvəllüdlü baş leytinant Rahim Mikaylovdan gedir. Bugün şəhidimizin nəşi onun ailəsinə təhvil verilib. Şəhidin qardaşı Rasim Mikaylov bildirib ki, qardaşı vətən müharibəsinin ilk günü Murovdağ istiqamətində şəhid olub. Yoldaşları onun şəhid olduğunu bizə həmin gün demişdilər. Dünən isə rəsmi şəkildə bizə zəng edib, itkin düşmüş nəşinin tapıldığını bildiriblər. Qardaşım ona verilən əmri qəhrəmancasına yerinə yetirərək, Murovdağdakı postu alaraq bayrağımızı ora sancıb. Oktyabrın 27-sində qardaşımın ilk övladı dünyaya gəlib. Ancaq o, övladını görə bilmədi. Qeyd edək ki, dəfn mərasimi Sabah Quba rayonu 2-ci Nüvədi kəndində keçiriləcək. Sağ olsun.